Dekoru istədiyiniz kimi eləyə bilərsiniz. Yəni, o öz seçiminizə baxır. Necə istəyirsiniz, elə də dekor eləyə bilərsiniz. Spanağımızı da verin, zəhmət olmasa. Bayaq qovurduq. Ha. Oradan demiqlası da verin, uşaqlar, zəhmət olmasa. Vençiki çıxardın içindən, demiqlası verin, boş bir də qaşıq verin mənə. Xörək qaşığı da olar. Can ətlərimizi bu qaydada düzdük, uşaqlar. Gördünüz? Bir dənə də qaşıq verin, zəhmət olmasa. Bəli, bəli. Aycan, saxla, götürəcəm. Yanına şabalıt püremizi əlavə edirik. Bu formada. İstəsəz 2 dilim də qoya bilərsiniz, istəsəz məsəl üçün 1 qaşıq da qoya bilərsiniz. Demglas sosumuzdan da əlavə elədik üstünə. Çox qatılaşdırmırıq uşaqlar. Qatılaşdıranda biraz çox qatı olmasın deyə. Yüngül mikroqrinimiz var. Bu qədər.